Salam, siz Havada Qalan Söhbətlər layihəsini izləyirsiniz. Bu dəfəki qonağımız Baylar Soyular kimi Instagramdan tanıdığımız influencer Arifə Məmmədovadır. Qeyd edək ki, verilişimiz Avides Travel şirkətinin sponsorluğu ilə yayımlanır. Xoş gəlmisiniz. Xoş gördük. Gərgin vaxt qrafikində bizə vaxt ayırıb gəldiyiniz üçün sizə təşəkkür edirik ilk növbədə. Biz səyahətdən danışırıq. Düşünürəm ki, sizin ən çox sevdiyiniz sahələrdən də biri budur. Bəli. Əgər səyahətdən danışırıqsa, gəlin ilk belə bir sualla başlayaq. Ümumiyyətlə, Arifə xanım ilk səyahət təcrübəsini necə xatırlayır? O ilk təyyarə təcrübəsi hansı ölkə olub və burada hansı maraqlı hadisələr baş verir? İlk səyahətimiz yoldaşımla olub, balayına getmişik Bodruma. Onu yadımdadır ki, həyəcandan 2 gün yata bilməmişdim. Təyyarədə necə olur, bu hava, nələr məni qarşılayacaq, necə keçəcək yol. Bəzən mənə deyirlər ki, təzyiq problemi olurdu, nə bilim. Dedim, nə olacaq, amma çox gözəl bir səyahətimiz. Təxminən neçə il bundan öncə olmuşdu? 2014-cü il. Aymış, o artıq 11 il bundan. Bəli. Və ilk qardaş ölkə ilə başladınız. Bəli. Daha sonra davamlı artıq səyahət edirsiniz. Bəli. Bilirsiniz, diqqətimi çəkən mövzulardan biri nədir? Məsələn, siz səyahətə gedən zaman həddindən çox paylaşım edirsiniz. Əslində bu çox yaxşıdır ki, izləyiciləriniz orada olmasa da sanki sizinlə bir yerdə orada olur. Yəni siz hər nəyi görürsünüz və xoşlayırsınızsa bunu həmişə paylaşırsınız. Sosial həm istər storylərdə, həm post kimi. Belə bir sual verim. Bu yorucu olmur, yoxsa necə? Yəni siz həm istirahət edirsiniz, burada istirahət edə bilirsinizmi? Yəni davamlı izləyicilər düşünmək və paylaşım eləmək. Sualınız, yəni mən tərəfdən yorucu. Təbii siz tərəfdən. Ya biz tərəfdən məsələn bəzən yorucu gəlir o ki, siz yorulursunuz yəni, bizə yox. Yəni siz onu çəkən zaman yorulursunuz və istirahət eləmirsiniz. Yoxsa bu başqadır necə? Mən sizə deyim ki, mən zövq alıram. Hər addımı, hər tərəfi paylaşmağı, insanlar görürəm ki, izləyicilərimin də marağına səbəb olur. Onlar mənə geri dönüş etdiklərində qeyd edirlər ki, Arifə xanım, elə paylaşım edirsiniz ki, elə bil biz orada gəzirik. Eynən. Biz oradayıq. Bizə çox və mən də çox məmnun oluram ki, onlar belə geri dönüşlər eləyirlər mənə. Mən daha həvəslənirəm, daha motive oluram, daha çox paylaşım eləyirəm. İnanıram ki, onlar da bezmirlər. Bəs olurmu ki, məsələn, hər hansısa bir hadisə baş verdiniz ki, kaş kamera burada rek olardı və mən bunu çəkib göstərə bilərdim. Başınıza gələn bir hadisələr olub məsələn səyahət zamanı? Olub. Varmı elə bir maraqlı an ki, onu bizim üçün bölüşə bilərsək siz olaraq? Bizə səyahətlər zamanı. Səyahət dönəmlərimizdə çox maraqlı, çox yadda qalan səyahətlərimiz olub. Ən başlıca hansından başlayım bilmirəm. İndi sizin sual verdiyiniz yəni ilk çəkdiklərimdən gedir də, yəqin ki, ilk çəkə bilmədiyimdən gedir. Çəkə bilməyən baş verib və o an ancaq özünüz şahid olmusunuz və demişsiniz, kaş bunu çəkib paylaşardım məsələn. Desəm yox, çəkmişəm. Hamısını çəkmişsiniz və paylaşmışsınız. Hansını paylaşmışam və detallı şəkildə izah eləmişəm hər birini ki, necə olub, nətər olub, nədir. Və bu da yenə də qeyd edeyim ki, insanların marağına səbəb olub. Daha çox reaksiya bildirir elə hadisələrin olduğunda. Ümumiyyətlə, arzusunda olub, gedib gördüyünüz hansı ölkə olub, xüsusilə hansı şəhər olub, məsələn, hansı... Ümumiyyətlə, səyahət deyəndə sizə ilk bu sual verəndə, məsələn, hansı səyahətiniz yadınıza düşür daha çox? Bilirsiniz necədir? Vaxt ötdükcə insanın arzuları dəyişir, istəkləri dəyişir. Əvvəllər mənim üçün Dubaya getmək əl çatmaz idi. İndi çox şükürlər olsun, bir çox insanlar gedə bilirlər. Mənim xəyalımda olan ölkə idi Dubay. Sonra asta-asta Misirə düşünürdüm getməyi. Yəni xəyallarımda qurduğum və arzuladığım ölkələrin hər birinə nə vaxt beynimdə onu formalaşdırmışam və çox şükürlər olsun gedib çıxmışam. Ən arzuladığım və bilmirəm ora gedərəm, getmərəm, yəni bu düşüncəsi ilə yaşadığım bir yer olubsa, o da Maldivlər olub. Amma getmişsiniz orada. Getdik orada, getdik. Necə idi? Gözləntinizin üstündə idi yoxsa necə? Gözləntimdən daha gözəl idi. Möhtəşəm idi. Bir sözlə xəyallarımdakından da gözəl idi və deyərdim ki, yer üzündəki cənnətdir. Ora mütləq və mütləq bir dəfə gedib görmək, yəni şərtdir. Siz danışdınız, biz də getmək istədik. Baxın, məncə sosial şəbəkələrdə hər zaman dediyim məsələlərdən də biri budur ki, insanlar səmimiyyəti sevir və siz də doğrudan çox səmimi şəkildə bu paylaşımları edirsiniz. Sizdə daha çox həm ailə kontentidir, yoldaşınızla da birlikdə maraqlı paylaşımlar edirsiniz və bu da sevilir təbii ki. Səyahətlər zamanı da siz birlikdə müxtəlif kontentlər hazırlayırsınız. Mən belə bir sual vermək istəyirəm. Sizcə doğrudan, məsələn, baxın, tamaşaçının və yaxud izləyicinin, necə deyirlər, ola yaradıcı kontent vermək üçün zövqünü sizmi formalaşdırırsınız, yoxsa necə? Deyərdim ki, mən özüm eləyirəm. Yəni düşünmürəm o nə izləyici nə istəyər. Yəni mən
Əgər mən nə isə istəyirəmsə, nə isə görməyi istəyirəmsə, düşünürəm ki, izləyicilər də onu istəyəcək. Ona görə o nüansları ən çox çəkirəm, o nüansları paylaşıram. Elə olur ki, getdiyimiz səyahətlərdə paylaşdıqlarımız gülməli videolar olur və yaxud da götürdüyüm kontent yaratdığım geyimlər olur və yaxud da vloqlar olur, getdiyim yerləri bir-bir məlumatın verdiyim vloqlar olur. Ən çox YouTube kanalımızda bunu yayımlayırıq. Yəni dayanmırıq, bir səsdən dayanmırıq. Hər yerdən bir kontent çıxartmağa çalışırıq. Siz danışdınız, mən ağlıma nə gəldi? Sizin ümumiyyətlə önə çıxarmalarınızı deyəndə dünən baxmışam və çox güldüyüm məsələlərdən biri budur. Məncə ümumiyyətlə siz növbə ilə bağlı probleminiz var. Məsələn, siz Emil bəy məsələn növbə gözləməyi sevmir deyəsən. Biz onu paylaşımlardan çox görmüşük ki, Parisdə səhv etmirəmsə bir hadisə yaşamışdı. O istəyir deyəm mən taxına məsələn. Mən çox gülmüşdüm dünənə baxıb, məsələn, həm də dostlarım üçün maraqlı. İndi bilirəm də bunu deyəndə əslində storyda paylaşmışdım, görmüşdünüz də bəziləri deyirdilər ki, niyə görə belə bir şeylədiniz? Həqiqətən növbə hədsiz dərəcədə çox idi. Səhv eləmirəmsə gəmiyə mindiyimiz yeri deyirsiniz də, düzdürmü? Biz orada necə girmişik, necə çıxmışıq, necə sıra pozmuşuq və bir də gördük ki, 1 saat, yarım 2 saatlıq olan növbəni biz 10 dəqiqə keçdik. Onu necə keçmişik bir Allah bilir. O bizə belə baxır, bu bizə. Biz də öz dilimizdə danışırıq ki, biz onların reaksiyalarını görmürük. Hamını blok eləmişik. Onları görmürük. Biz yenə də asta-asta sözümüzü deyə menecerim də bizlə idi, Elgünlə. Yoldaşım bir də gördük, gedib sıranın əvvəlində biz oradan belə əlilib. Salam. Elgünlə biz bir-birimizə baxırıq, deyirəm, Elgün, mən ora gedə bilmərəm, önə çıxa bilmərəm. Mənə pis-pis baxırlar. Dedim, ya bizi buradan biter eləyir. Məncə bura tam uyğun ifade şey var. Azərbaycanlı olduğunu demədən keçdi. Mən məsələn burada Emil bəyə haqq verirəm. Bəzən olur da, bəzən o yersiz uzun olur və biz gedib çatmalıyıq axıra, ən azından baxmaq lazımdır. Və biz həmən günü çox yorulmuşduq, çox videolar çıxartmışdıq. Onu geyin, bunu soyun. Yəni bütün gün çox təlaş içində idi və sonda dedim ki, heç olmasa zəhmətimizə dəysin, bir bu gəmi ilə də tur eləyək. Hələ tur dedik, gördük, turun növbəsi yoxdur. Bir ucu burada, bir ucu harda. Əsas da minə bildiniz. Minə bildik. Əsas odur ki, yəni o növbəyə baxmayaraq o zövqü yaşaya bilirsiniz. Ümumiyyətlə maraqlıdır, səyahətləriniz planlı olur, spontan olur. Ümumiyyətlə siz necə səyahət sevirsiniz? Planlı, spontan, lüks yoxsa necə? Spontan. Birdən-birə ani səyahətləri çox sevirəm. Məsəl üçün zəng eləsinlər ki, ən çox biz trailer şirkətləri ilə çalışırıq və biz əvvəllər bloger olmamışdan öncə biz özümüz səyahətləri edirdik. Sonra əməkdaşlıq təklifləri gəldikdən sonra niyə də dəyərləndirməyək və biz başladıq belə gözəl səyahətlər həyata keçirtməyə. Və ən sevdiyim də odur ki, zəng edirlər ki, misal üçün bu ölkədir, 2 nəfər getməyə bu vaxtlarda uyğundurmu? Bəli. Yəni mənim üçün o vaxt məhdudiyyəti önəmli deyil. Bir günə də hazırlaşdığım olub. 2 günə Misirə getmişik, onda tur ilə bərabər. 2 günə hazırlaşmışıq, geyimləri tikmək, tapmaq, hər şey 2 gün içərisində. Yəni bacarmışam bunu da. O məncə həm də daha maraqlı olur əslində. Bəli. Daha bir yadda qalan olur. Və daha zövqlü olur, ən əsası da keyfiyyətli olur. Düşünürük ki, gələcəkdə də inşallah bu cür sizin səyahətləriniz çox olar. Bizim deməli rubrikalarımız var və bu rubrikalar biraz qeyri-ədalətli ola bilər əslində. Və biz bu ilk rubrikamızın adı Təyyarədə kimlədir? Siz hansı məşhurla təyyarədə səyahət eləmək istəyirsiniz? Təsəvvür edin, 2 dənə stoldur, yanaşıdır və sizin hər dəfə yanınızda bir məşhur əyləşməlidir. Amma siz seçəcəksiniz, biz sual verəcəyik. Burada Azərbaycanlı məşhurlar da var, xarici məşhurlar da var. Başlayaq mı? Aha. Əziz dostlar, havada qalan söhbətlərdə Arifə xanımla təyyarədə kimlə? Jurnalist Pərviz Hüseyn yoxsa müğənni Türkan Vəlizadə? İkisi də dostlarımızdır. Yəni biri sağda olur, biri solda. Yox, birini seçməlisiniz. Vay. Türkan Vəlizadə. Türkan Vəlizadə yoxsa Murad Dadaşov? Türkan Vəlizadə. Türkan Vəlizadə yoxsa Röya Ayxan? Röya xanım mənə bağışlasın, Türkan Vəlizadə. Türkan Vəlizadə yoxsa Aygün Kazımova? Müqayisə yox, təbii ki, bu elədi sizə ki, yəni münasibətimiz olduğu üçün. Yəni təbii, burada ancaq münasibət. Türkan. Bəli. Onda mən sizi biraz sınağa çəkəcəm burada düşünürəm. Türkan Vəlizadə yoxsa Aynur Ağayeva, bloger?
Vay, qan düşdü. İkisini də çox istəyirəm. İkisi də xətri mənim üçün əzizdir. İllərdir, amma təbii ki, Aynurəni tanıdığım üçün Aynurə. Aynura Ağayeva yoxsa müğənni Sevda Yahıyeva? Aynur Ağayeva. Aynura Ağayeva yoxsa Cristiano Ronaldo? Kişi xeyla olduğuna görə Aynur Ağayeva. Çox əla cavab idi. Tamam, o zaman biz gəlin sizə xanım deyə. Aynura Ağayeva yoxsa Hadisə? Aynur Ağayeva. Aynura Ağayeva yoxsa Jennifer Lopez? Hepdən təsəvvürün Jennifer Lopez-in səyahət edirsiniz. Yəqin Aynur mənim günahımdan keçərsən falan bu dəfə. Jennifer Lopez seçdi onu. Yaxşı. Jennifer Lopez yoxsa başa düşməyəcəm. Shakira? Shakira. Shakira ilə Çox davam pragmatik edirik. qadın. Və son olaraq Shakira yoxsa Taylor Swift? Shakira. Shakira ilə, bəli. Təbrik edirik biz sizi. Maraqlı da hara uçmaq istəyirsiniz məsələn Shakira ilə? Necə bir səyahət düşünürsünüz? Sizə mən sizə bəli, Emin bəy biz mütləq şəkildə o zaman xanımları buradan çıxarırıq və sizə gələn dəfə balır. Mən Ronaldinho'ya satmadım sən amma. Gəlin onda qaydaq əvvələ. Deməli, Shakira ilə hara səyahət eləmək istəyirsiniz? Onda Hara səyahət? məsələn necə bir səyahət fikirləşərsiniz ki, maraqlı olar? Belə enerji dolu. Məsələn, konsert verəcək bir ölkəyə getmək istəyirəm. Həmən konsertdə mən onun səhnəsini tam yaxından izləmək istəyirəm misal üçün. Və bu arada siz dünya məşhurlarının olsun biri ilə də bir kontent çəkmişsiniz. Bəli. Elə söz yerinə düşər. Bəli, hadi. Siz bəli, Klon serialının məşhur hadisəsilə hətta paylaşdı, Azərbaycan Bəli. sevdiyini bildirdi. Maraqlıdır. Necə oldu rastlaşma? O kontent necə ərsəyə gəldi? Çox maraqlı bir şey baş verdi. Biz Təsadüf idi o. Bəli. Aha. Biz Kapadokiyadaydıq və getdiyimiz ateli paylaşdığımda, elə ilk post paylaşımımda gördüm ki, direktim susmur, izləyicilərim yazırlar ki, bəs Arifə xanım sizin paylaşdığınız həmən ateldəsinizmi? İlk soruşduqları sual bu idi. Dedim, bəli. Bəs bugün paylaşım olub Hadi tərəfindən, sizin eyni ateldəsiz. Dedim, necə yəni tez girdim səhifəsinə. Storylərinə baxdım, gördüm bugün paylaşılıb. Zəng elədim resepsiyona, soruşdum. Onlar dedilər ki, kim? Haydi. Öz adını verdikdən sonra bizə qeyd etdilər ki, bəli, buradadılar. Onlar səhv eləmirəmsə sabah idi çıxacaqlar. Mən yoldaşıma dedim, mən onu görməliyəm. O Hadi trendi bir ara məşhur idi. Eynən. Dedim ki, onunla bərabər real özü ilə çəkməliyəm də. Bu olmalıdır. İlk olaraq hələ biz otel kənarında çəkiliş edirdik yoldaşımla. Keçdi otelin içərisinə, gözüm yolda qalmışdı ki, gələr, indi gələr, bu da gələr. Mən bunu görəndən sonra belə əlim ayağım tutuldu da heç nə eləyə bilmədim. Yoldaşım gördü ki, mən duruxdum. Ataki yoldaşım keçdi. Bu Hadiyə elə gözəl sözlərlə başa saldı ki, biz Azərbaycanlıyıq. O da dedi ki, bilmirdi Azərbaycan hansı, yəni ölkədir, dedi başa salın. Dedi Türkiyə. Biz də dedi Türkiyə bizim qardaş ölkəmizdə, Azərbaycan yaxında bir başa saldıq bu müharibə dövründə olan məsələləri. O artıq bizi tanıdı, bildi və bizə qeyd elədi ki, səhv öz telefonunda götürdü, açdı belə axtarış yerində Instagramda. Dedi, adınızı qeyd eləyin. Mən orada adımı yazdım, Baylar Soylar. Daxil oldu səhvə, elə özü yerindəcə, mən də sən bunu takib elə də. Özü götürdü öz əliylə. Siz eləmərdiniz. Mən eləməmişdim. Özü götürdü, takip istəyi göndərdi, öz səhifəsindən mənə takip istəyi göndərdi. Mən artıq özümü itirmişəm, o takip istəyi göndərdiyinə görə yadımdan çıxdı TikTok falan. Yenə də yoldaşım onu elə bir formada başa saldı ki, və Azərbaycanlı TikTok, Instagram üçün video və çox səmimi, çox gözəl bir insan idi həqiqətən də bizi qırmadı, bizlə video çəkdi və videomuz da çox sevildi. Azərbaycanda səs-küyə səbəb oldu. Yəni əslində ən yaxşı bütün saytlar, bütün xəbər, hər kəs paylaşırdı. Amma maraqlı tərəfi, bunun digər bir tərəfi oldu ki, doğrudan da məsələn o insan Azərbaycanı tanıdı və o Azərbaycanı sevirəmlə bağlı paylaşıb ki, biz bir dönəmlər yəni
bizim valideynlərimiz, bizim evdə yəni hamı ona baxırdı da. Bəli. Hamı klon serialını izləməyən az adam, yəni çox nadir adamlar var ki, çox maraqlıdır ki, siz bunu Və bacardınız. düşünün ki, bizə qeyd elədi ki, mən Azərbaycana gələcəm, nömrəmizi götürdüm, mən də Amma onun möhtəşəm nömrəsini olar götürdüm. Dedi ki, mən Azərbaycana gələcəm, dedim sizin mən sevə-sevə burada yəni qonaqlaya bilərəm, gəzdirə bilərəm Azərbaycanın ən gözəl yerlərini və düşünür ki, gələn yay 2026-cı ildə inşallah Azərbaycana səyahət eləsin. Əslində çox yaxşı olar, maraqlı bir məncə kontent vloq olar. Bəli. Azərbaycan bir yerdə Bəli. gəzərsən. Arif ağam, siz məncə sosial şəbəkədə 1 milyon izləyiciyə çatan hanım influencersunuz. Influencer. Yəni bu təsdiqini tapmış bir mövzudur. Belə bir sual verim. Bu əslində böyük bir rəğbətdir də. Yəni bugünkü gündə 10 milyonluq Azərbaycan xalqının 1 milyon sizi izləyirsə, Bəli. bu rəğbətdir. Yəni bu elə bir sevgidir ki, bunu heç nədən qazanmaq olmaz. Yəni nə pulla qazanmaq olmaz, nə şanla, nə şöhrətlə. Yəni gərək o insanlar doğrudan sizi sevsinlər və izləsinlər. Maraqlıdır. Sizə görə bu rəğbətdir, yaradıcı kontentdir, yoxsa çox çalışmaqdırmı? İlkin başlıca səmimiyyət, doğruluq, inam. Bu önəmlidir. İlk olaraq insanlar bunu sevirlər. İkinci növbədə zəhmət, əziyyət, kontent göz önündə olan, yəni dayanmamaq, durmamaq, özünü hər dəfəsində daha yaxşı insanlara bunu göstərmək. Üçüncüsü də deyərdim ki, örnək. Aha. Siz Azərbaycan o necə deyirlər ailəsini bir növ göstərirsiniz Bəli. orada. Yəni insanlar hamı nəsə tapır sizdə. Budurmu əsas məqsəd? Bəli, mən çox sevinirəm ki, hər dəfə bunu vurğulayırlar. İstər bizi kənarda görəndə, küçədə görəndə hər dəfə bizə bildirirlər ki, əsl Azərbaycan xanımı, əsl onu formalaşdırmışıq insanların və nə xoş ki, bizi yəni o cür görürlər. Və çalışırıq ki, onu balansını qoruyub hər zaman saxlayaq. Arif ağam, sizi əslində çox Azərbaycan xanımı izləyir də. Bu bir növ onlar məsələn sizin təsir etmə qüvvəniz var. Siz onlara çox yaxşı təsir edirsiniz. Bu da çox müsbət bir haldır. Bəs ümumiyyətlə belə bir sual vermək istəyirəm. Sizcə müşahidələrinizə əsasən, məsələn, bu gün bizim inkişaf eləmək istəyən məsələn Azərbaycan xanımlarda hər hansısa bir ortaq problemlər varmı bu ailə baskısı? Bu məsələlər nə yerdədir? Siz necə düşünürsünüz? Onlar aradan qalxırmı? Məsələn, ailə təzyiqləri, bu digər məsələlər. Yəni bu gün ortaq problem sizcə nədir və yox hansı geri dönüşləri alırsınız? Ortaq problem bir çox formada hələ sosiallaşmayıb. Bir çox xanım, yəni açıq səhifə idarə eləmək, insanları göstərmək. Məsəl üçün biz açıq səhifə idarə eləyirik. Elə insanlar var ki, yazırlar ki, nə dərəcədə düzgündür özünü reklam eləmək misal üçün. Artıq o yəni yeri düşüncələr belə düşünürəm, geridə qalıb. Artıq indi sosial dövrüdür. Hər kəs özünü inkişaf elətdirir. Bu dəqiqə bir çox reklamlar, bir çox ziyalı reklamlar belə deyim, hər biri sosial üzərindən gedir, sosial platforma üzərindən gedir. Yəqin ki, görürsünüz artıq efirlərdə, indi mən yox, real. Efirlərdə reklamların artıq az da olsa reklamları azalıb efirlərin. Bu dəqiqə hər kəs sosiala, yəni blogerlərə daha çox üstünlük verirlər, real blogerlərə, inanan blogerlərə. Düşünürəm ki, biz də onlardan biriyik. Və bunun üçün də, yəni tövsiyə edirsinizmi mütləq bu sahəni, xüsusilə məsələn influencerlıq sahəsini? Yəni bu ümumiyyətlə peşə adlandıra bilərik biz artıq. Təbii ki. Təbii ki, bu da əziyyət, bir növ əziyyətdir. Hər kəs elə bilir ki, hər şey çox rahatdır, pərdə arxasını görmürlər. Yəni o deyir iceberg, icebergin görsənən tərəfini hər kəs görür, amma altdakı o çətinliyi görmürlər. Bəli, kütlə, böyük bir kütlə, 1 milyon kütlə az bir kütlə deyil öz səhifəmə görə. Onların əgər 80% məni sevirsə, 20%-də nəsə baxırlar, bəyənməyə bilirlər. İstər geyim cəhətdən, istər etdiyimiz reklam deyək, istər nəsə bir danışıq tərzimi deyim, nəsə bir əmma tapacaqlar. Yəni dörd-dörtlük insan olsan belə, hər kəs bir səhv tapıb mütləq şəkildə bunu altına qeyd eləyəcəklər, yazacaqlar. Yəni bu qaçılmazdır. Bəs bu sizi demotivə edir yoxsa necə? Əvvəllər çox eləyirdi. Çox hətta depressiyaya düşürdüm. Özümü çox narahat hiss eləyirdim. Elə olurdu ki, Instagrama belə baxa bilmirdim. Gücsüzləşirdim. İşimdən uzaqlaşırdım, soyudurdum. Sonra gördüm ki, bu mənəm. Kim məni belə qəbul edirsə eləyəcək, eləməyəcəksə o öz problemidir. Məni sevən zaten bəlli bir kütləm var. Geridə qalan o 10%, 20% sevəcək, izləyəcək, sevməyəcək, blok olub gedəcək. Yəni də. Bir də mən düşünürəm ki, insan
doğrudan da düzgün bir iş gördüyünü bilirsə, özü bunu dərk edirsə, onda onlar onun üçün məncə önəmli olmalı deyil. Yəni mən əgər səhv elədiyimi bilirəmsə, bu məni narahat eləyər. Bəli. İnsanlar məni qınayır. Amma mən bilirəmsə ki, mən düz bir yoldayam. O qədər danışılsın ki, zaten bu trollar həmişə var. Ümid edirəm ki, bunlar olacaqlar, amma inşallah azalarlar. Deməli, siz danışdınız, elə biz yenə də mütləq, həm də özü də buradadır. Emin bəylə biraz söhbət eləmək istəyirik əslində. Özü də icazə verərsə təbii ki, biz danışmaq istəyirik. Necə? Sizin həm səyahət yoldaşınız. Mən düşünürəm ki, doğrudan da bu çox yaxşı bir haldır ki, həm həyat yoldaşınız, həm yol yoldaşınız, həm səyahət yoldaşınız, həm də kontent yoldaşınızdır. Və istənilən formada gəlin ümumiyyətlə bu səyahətlərdən mən belə bir sual verəcəm. Və Emil bəydən də bu cavabı istəyəcəm, ümid edirəm səs üçün. Kim plan qurur, kim çox xərcləyir, kim çox gəzir? Plan quran mənə. Aha. Xərcləyən oldu. Emil bəydən səs çıxmadı burada. Gəzmək də ikimiz də gəzirik. Yəni gəzmək də ikimiz də gəzirik. Misal üçün yoldaşım biraz yorulandı, biraz yox çox yorulandı. Mən deyirəm gəl də, gəl gedək. Qəşəng gəzək, sağ olsun. Razısınız bu barədə? Yorulmaq necədir? Nədir sizi yoran? Gəzmək. Çəkilişlər yoran. Biz əslində sevilir də, yəni niyə də yox? Bəzən olur ki, çəkilişlər zamanında aqressivləşirik. Bu olur. O yox, mən aqressivləşirəm. Alınmayanda kadr yoruluram və özümü gücsüz hiss elədiyim təqdirdə hirsimi təkrar Əslində mən onu deyəcəkdim ki, yəni çəkiliş eləyən sizsiniz. Amma burada öncə əsəbləşən tərəf siz olmaz. Səbirlidir, çox sağ olsun. Yəni səbirlidir. İnşallah ki, belə də təbii ki, davam edər. Və biz daha maraqlı səyahətlər və daha necə deyirlər, gözəl kontentlər sizdən gözləyirik. Bizim digər bir rubrikamız var. Bu bizim ənlər rubrikamızdır. Burada artıq qalmaqal yoxdur. Yəni biz sizi heç kimlə müqayisə eləməyəcəyik. Ənlər rubrikasında budur ki, mən sizə məsələn ən romantik şəhər deyəndə ağlınıza gələn ilk şəhəri deməlisiniz bizə. Hazırsınızsa biz başlayaq. Bəli dostlar, havada qalan söhbətlər verilişində Arifə Məmmədova ilə ənlər rubrikasını izləyirsiniz. Getdik. Ən yadda qalan şəhər. Mənim üçün. Bəli, sizin üçün. Şəhər Amsterdam. Ən sevdiyiniz ölkə. Ən sevdiyim ölkə. Ən sevdiyim. Bir deyil, iki deyil. Ən belə sizə yaxşı təsir edən. Mənim doğma olan ölkə Türkiyə. Türkiyə, əla. Ən romantik səyahət. Paris. Ən maraqlı mədəniyyət təcrübəsi. Bu ola bilər xalq, ola bilər digər məsələlərdə. Ən maraqlı mədəniyyəti Tayland. Gözəl. Fərqli. Ən gözəl təbiət mənzərəsi. Təbiət mənzərəsi Maldivlər. Ən unudulmaz səyahət xatirəsi. Maldivlər. Ən sevdiyiniz yol yoldaşı. Həyat yoldaşım. Çox maraqlı cavab idi, amma bu cavab gözlədik. Ən yaxşı lokal yemək təcrübəsi. Yemək təcrübəsi Azərbaycan. Çox elə bil yaralı dediniz bunu, yoxsa? Allah haqqı. Heç yerdə yemək yeyə bilmirəm. O ki, səyahətdən qayıdanda mamaya zəng edirsən, mama 3 vaxt olmaz bişir gəlirəm. Ən maraqlı küçə bazarı və yaxud alış-veriş məkanı. Küçə bazarı, alış-veriş məkanı. Alış-veriş məkanı Doha. Aha, Çox gözəl idi. Küçə üçün deyərdim ki, yenə də Tayland. Bir küçə var orada. Orada alış-veriş eləmişsiniz orada, yoxsa necə? Bəli, alış-veriş. Əla. Deməli, ən heyrətamiz muzey və yaxud tarixi bir məkan. Məsələn, hansı ölkədə olub? İstanbul. İstanbul. Bəli. Möhtəşəm. Sultanahmet. Sizə görə ən ideal gəzinti vaxtı və yaxud fəsli? Hər fəsil. Amma isti ölkələrə. İsti ölkələrə. Bəs daha çox belə bəyəndiniz hansı fəsildir ki, o fəsildə səyahət eləmək? Yayı. Yayda. Çox sevirəm. Sizə ən çox təsir eləyən hansı səyahət anı? Sizə ən çox təsir eləyən səyahət anı var mı elə bir səyahət? Təsir eləyən? Bəli. Bu yaxşı mənada ola bilər və yaxud pis mənada ola bilər. Ya məyus olduğunuz ola bilər. Misir. Maraqlıdır. Məyus olmusunuz orada yoxsa necə? Məyus olmamışam, stres yaşamışıq orada.
danışa bilərik. Bəli, bəli, bəli. Buyurun. Çox maraqlı bir şey olub. Həm stressli, həm maraqlı. Qahirəyə gedirdik biz, piramidalara, səyahət yoldaşlarımızla birlikdə çəkiliş eləyəcəkdik. Hər birimiz kontent yaratmışıq, maraqlı, aksesuarlar, geyimlər, parik. Yanımızda da bloger xanım var, Mehin. O da bizimlə bərabər idi, dostumuzdur. Buradan salamlayıram. Bizə salamlayırıq. Demək, girişdəyik. Və bizim baxırlar bizim geyimimizə, tərzimizə. Bizim ilk öncə səhvimiz orada oldu ki, biz o geyimlə girməməli idik. Onların belə deyim də milli geyimləri kimi vurğulandığı üçün bizi icazə vermirdilər o geyimlə girməyə. İçəriyə dedilər ki, olmaz bu geyimlə girmək. Nəysə, qırğın, dava, yoldaşım gəldi, onlara başa saldı ki, bəs biz çəkiliş eləməyəcəyik. Sadəcə olaraq bu geyimlə özümüz üçün giririk. Biz influencer deyilik. Mehin də bunu, yoldaşım da rus dilində danışır onlarla. Mehin də başa düşmür yoldaşımın danışdığını. Nəysə, yoldaşım artıq onları yola gətirib, biz içəriyə girməyə hazırlaşanda yenə nəsə bir problem oldu. Mehin oradan işsinə gəldi ki, biz influencerı başa düşürsünüz, biz influencer... O da dedi, vəbşi əlimizdəki aksesuarları da çıxardırsınız. O əziyyətdən sonra. Geyimlərinizi də çıxardırsınız. Nəysə, elə oldu ki, biz çıxartdıq hər şeyi, verdik təhvil. Yanımıza bir dənə də axran qoydular. Bütün piramidalara belə axranla gəzmişik. Axırda axran bizə tac verir, tez taxırdıq, tez çəkiliş edirdik, çıxardırdıq. Sağ olsun yəni. Sağ olsun, bizə çox köməklik göstərdi. Amma rahat şəkildə Emil bəy işimizi sizin asanlaşdırır. Asanlaşdırmışdı ki, səyahətdən öncə Emil bəy şeydir, dosta zəngdir, arkadaşlar eləmək. Çox maraqlı. Və son olaraq ilk səyahət etmək istəyən dostlar üçün ən çox tövsiyə edəcəyiniz səyahət məkanı hansıdır? Məsələn, ilk dəfə ölkədən xarica çıxmaq istəyən dostlar üçün. Deyərdim ki, getsinlər ilk dəfə, bilmirəm də indi bunu balaya mı deyirsiniz, gəzmək üçün Ümumiyyətlə deyirsiniz? gəzmək tam ki bir gəncdir və səyahət etmək istəyir. Gəncdir, getsin Avropaya. Avropanı gəlsin, İtaliyanı misal üçün gözəldir, Fransa, Amsterdama getsin, ən gözəl yerlərdən biridir, maraqlıdır gənclər üçün. Sonra yəni evlilər getməsinlər oralara. Gənclərə tövsiyə. Evlənməmiş gedin. Evlənməmiş gedin, bəli. Evləndən sonra Belə. daha sakit yerlərə getmək. Yəni rüqzağı atsınlar çiyinlərinə, belə Avropa ölkələrini gəzsinlər. Baxın, səyahət hamıya hər hansısa bir formada təsir edir də. İnsanlar var özündən uzaqlaşmaq üçün səyahət edir. İnsanlar var yeni bir təcrübə qazanmaq üçün. Siz çox səyahət eləmisiniz və bu sizə nə qazandırıb? Ümumiyyətlə belə deyək, Arifə Məmmədova bu səyahətlərdə nəyi öyrənib əslində? Yeni adət-ənənələr, yeni tanışlıqlar, yeni məkanların görülməsi, dünya görüşümün artması, dil baxımından dilimin zənginləşməsi, fərqli hadisələrin yaşanması, həyatımda yeni anıların toplanması, yoldaşımla yeni də xatirələr və əsas da izləyicilərim üçün.